Xırdalanın ən gözəl yerlərinin birindən sizi salamlayıram, dəyərli izləyicilərimiz. Belə bir 4 otaqlı ev çəkib təqdim eləməyə gəlmişəm. Evimizin qiyməti endirilib. Demək olar ki, əlimin yanında qiymətə satılır. Torpaq qiymətinə satılır demək olar ki. 2 mərtəbəli, 4 otaqlı, 6 qarajdır. Evimizin belə bir həyəti var. Həyətini rahatlıqla 3-4 dənə maşın saxlamaq olar. Nəzərinizə çatdırım ki, bu torpaq satılmır. Yəni torpaqla satılsa qiymət fərqli olacaq. Evimizin qaraj hissəsidir, birinci mərtəbəsidir. Çox gözəl evdir. İndi evin içərisinə sizi tanış edəcəm. 4 otaq tam təmirli. Daxil oluruq evimizin içərisinə. Bura evimizin dəhlizi. Dəhlizdən sağ yerləşir evimizin qonaq otağı, belə bir geniş qonaq otağı var. Burada yerləşir evimizin ikinci otağı. Evimizin üçüncü otağı. Burada isə evimizin dördüncü otağıdır. Yerləşdiyi yer Xırdalanda 8 nömrəli məktəbin yaxınlığında yerləşir. Burası evimizin mətbəxidir. Evimizin qiyməti endirilib 99 min manata. Real müştəriyə ola bilsin cüzi endirim olunsun. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Göstərdiyim torpaqla bir yerdə alsaz, evimizin qiyməti fərqli olacaq. Hardasa torpağın sotu burada 30 min manatdır. 30 min manatda üstünə gələcəksiniz. Hardasa düşəcək 130 min manata. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.